Səhiyyə şöbəsinin bundan qabaqçı müdürü vardı, Nərman. Mən getdim, o pensiyam üçün şikayət edəndə məni oranın qapçısına, mühafizəçisinə döydürdü. O mühafizəsi düşdü mənim üstümə, mən yarımcanam, o məni döydü. Kanalımıza müraciət edən Ceyhun Şəfiyev bildirir ki, 2003-cü ildə vərəm xəstəliyindən əziyyət çəkdiyi və vəziyyətinin ağırlaşdığı üçün Sumqayıt şəhər vərəm xəstəxanasına gedib. Deyir ki, vəziyyəti ağır olduğu üçün onu ilk öncə qəbul etməyiblər. Valideynlərinin təkidi isə müalicə olunub. Onun sözlərinə görə 3 ay öncə bağırsağından əməliyyat edilib, daha sonra kolonoskopiya, yəni bağırsağın təmizləndikdən sonra seriklik qişanın müşahidəsi prosesi keçirilməli olsa da, Aynur adlı həkim ona xəstəxanada kolonoskopiya aparatının olmadığını bildirib və onun sözü gedən proses üçün Bakıya yol. Daha ətraflı Ceyhun Şəfiyevin öz dilindən işitək. 2003-cü ildə Sumqayıt şəhərində açıq ağır vərəm xəstəliyi keçirmişəm. Təzə tibbi yardım maşını ilə Sumqayıt şəhər vərəm xəstəxanasına çatdırılmışam. Orada mənim vəziyyətim lap ağır olduğuna görə mənə xəstəxanaya qəbul etmirdilər. Həkimim orada məni qəbul edən şəxs Səbxanlı Xaliqə olmuşdur. Ona mənə vəziyyətim çox ağır olduğuna görə məni qəbul etmirdilər. Mənim öləcəyimi bildirmişdilər. Çünki mən vəziyyətim çox pisdir, yəni ki, çox ağır vəziyyətdəyəm, öləcəm. Evdəkilərin israrına görə məni məcburi xəstəxanaya qəbul elədilər. Xəstəxanaya qəbul eləyəndən sonra, bir gün sonra nə fikirlərini dəyişdilər, dəyişmədilər. Yenə evdəkilər çağırıb məni çıxartmağa məsləhət gördülər ki, çünki gecdi, heç nə eləyə bilməyəcəyik. Yəni, geçsin evdə, ölsün. Evdəkilər də demişdilər ki, yəni, bu adam xəstəxanada ölsün ki, biz heç olmasa vicdan azabı ilə yaşamayaq da, gözümüzün qabağında belə olmasın. Neyse, ömrü verən Allahdır, Allah'a həmd olsun, canım Allah'a fəda olsun. O xəstəxanada məni evdəkilər məcburi yatızdırdılar. 6 aydan sonra özümə gəldim. Mən bağırsağım 3 ay bundan qabaq əməliyyat olacaqdı. Düzdür, naşı həkimin əlinə düşdüm, çox pis əməliyyat elədi məni. Venamı partlatdı, 4 litr qan itirdim. Mən kolonoskopik olmaq üçün Sumqayıt şəhərinə poliklinikaya müraciət edim. 45-də yerləşən poliklinikaya müraciət edim. Poliklinikadan məni göndərdilər səhiyyə şöbəsinə. Səhiyyə şöbəsinin pediatr var, Aynur xanım. Həmən Aynur xanım Sumqayıt şəhərində kolonoskopik ola-ola, təcili tibbi yardım xəstəxanasında ola-ola, görün məni necə belə vətəndaş saymır da, yəni bu adamlar öz başına adamlardır. Götürüb məni Bakı şəhər Nərmanov rayonunda 5 nömrəli xəstəxanaya kolonoskopiya göndərdi. 5 manat yol pulum çıxdı, buradan ora, heç nədən. Sumqayıt şəhərində icbari tibbi sığorta üzərindən kolonoskopik olunacaqdım. Sumqayıt şəhərində təzi tibbi yardım xəstəxanasında kolonoskopik olurla. Sən demə, həmən kolonoskopiya pulla orada eləyirlər. Bəzilərindən 30 manat, bəzilərindən 20 manat, bəzilər ki, mənə tutuzdura bildilər, pul alırlar. O puldan Aynur xanımın da cibinə qəşək gəlir, girir. Hər gün abeddə o adam kavab yiyir. Hər gün abeddə o adam zakazını eləyir, kavabı gəlir, oturur kavabını yiyir. Bax, həmən o səhiyyə şöbəsinin baş pediatri Aynur. Mən dedim ki, ona kolonoskopiya Sumqayıtda ola-ola mən niyə 5 nömrəli xəstəxanaya göndərdin? Deyir ki, görün nə deyir ha? Deyir, kolonoskopik aparatı qoymağa yerimiz yoxdur. Cənab Prezident, mən sizdən xahiş edirəm. Bu adamlar haqqında ciddi ölçü götürülsün. Çox ciddi ölçü götürülsün. Bunlar vətən xainidir. Səkinə, Asif Quliyev, Aynur, Səbxanlı Xaliqə, Əliyeva Rıxsarə, Adil, Vərəm Xəstəxanasının həkimləri, Səhiyyə Şöbəsinin işçiləri. Oranın Səhiyyə Şöbəsinin bundan qabaqçı müdürü vardı, Nərman. Mən getdim, o pensiyam üçün şikayət edəndə məni oranın qapçısına, mühafizəçisinə döydürdü.
mühafizəsi düşdü mənim üstümə, mən yarım canam, o məni döydü. Prezident administrasiyasına dəfələrlə məktub göndərmişəm. Bütün məktublar göndərilir Səhiyyə şöbəsinin üzərinə. Səhiyyə şöbəsində Səkinə xanım onları yox eləyir, mənə xəbər eləmir. Yəni Səkinə onlarla əlbirdir. Çox xahiş eləyirəm sizdən. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.